Sədərək rayonunda sursat partlayışı nəticəsində 2 nəfər həlak olub. Bu barədə Baş Prokurorluq, Daxili İşlər Nazirliyi və Mina Təmizləmə Agentliyinin birgə məlumatında deyilir. Belə ki, Naxçıvanın Sədərək rayonunun Qarağac kəndi ərazisində Ermənistan tərəfindən vaxtilə atılmış hərbi sursatın partlaması nəticəsində 73 yaşlı Vilayət Rızayev və 54 yaşlı Adəm Əliyev həlak olub. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Müvafiq ekspertizalar təyin olunmaqla zəruri prosessual hərəkətlər icra olunub. Faktla bağlı Sədərək rayon prokurorluğunda araşdırma aparılır.